Tesla ilə əlaqədar bazar ertəsi günü Argus Research şirkəti maliyyə hesabatlarını analiz elədi və bu şirkəti gözlənilənindən yüksək, yəni Wall Street-in gözlədiyindən yüksək bir nəticələr, dördüncü rüb hesabatlarında nəticələr göstərdiyini qeyd etdi və hesabatında təxminən $556 bir hədəf target price-ını $808 dəyişdi. Yəni nəticələr çox yüksək olduğu üçün güclü nəticələr açıqladı 4-cü rübdə. Buna görə target price-ı $808 dəyişdi və təbii ki, bu bazarda ciddi bir birinci gün təxminən 19.9% səhm qiyməti qalxdı. Günün əvvəlində $717 idi, açılışda $786 qalxdı dünən. Bu gün isə yenə Baron Funds şirkəti, investisiya şirkəti, onlar növbəti 10 ildə Tesla'nın satışlarının, satış gəlirlərinin $1 trilyon olacağını qeyd etdilər və təbii ki, bu Baron Funds ciddi bir şirkət, investisiya şirkətidir. Onlar hesablamalarla bu qərara gəldilər, nəticəni açıqladılar. Səhmlərə faktiki olaraq inyeksiya. Və təbii ki, bu müsbət xəbər də investorları bu şirkətin səhmlərini almağa, dolayısıyla $900 qədər gəldi.